Bərdənin Piyadalar kəndində kütləvi xəstəlik yayılıb. Sakinlərin qara yara xəstəliyinə yoluxduğu iddia olunur. Bu barədə yerli sakinlər məlumat verib. Onların sözlərinə görə bu səbəbdən kənddə son günlər xəstəxanalara müraciət edənlərin sayı artıb. Elə kişi burada nə bilim zadradım heyvandarlıqla məşğul olur, torpaqla, nə bilim toyuq cüceylə. Bir az gördüm əl ağrıyır, dedim durun bir dəmə kimi, aparıq həkimə. Allah biz zəhəri dərmana, bu dəqiqə bizim kökü vaxtı da dərmana zəhər vururuq biz. Həmçinin o da bildirilir ki, vəziyyəti ağır olan bir neçə şəxs müalicə için Mingəçevir şəhərindəki ixtisaslaşmış xəstəxanalara göndərilib. Piyadalar kənd bələdiyyəsindən isə bildirilib ki, təşvişə səbəb yoxdur. Vəziyyətlə əlaqədar olaraq 5 nəfər hal-hazırda nəzarətə götürülübdür. Hüquq mühafizə orqanları həkimlər tərəfindən Mingəçevirə aparılıbdır. Bu təsadüfən olan bir işdir. Kimisi deyir dərman alağından olubdur, kimisi sahə dişliyədir. İndi onu hər halda son nəticəni həkimlər deyəcək. 5 nəfərdir, uşaq yoxdur, hamısı orta yaşlı insanlardır. 3 nəfər kişidir, 2 nəfər qadın xeylağı. Həndə isə bir həftə içində olubdur bu. Rayon Baytarlıq İdarəsinin əməkdaşları da kəndə izam olub. İndi hal-hazırda mal qara arasında leptospiroz xəstəliyinə qarşı peyvətəmə aparılır. Bu 2-3 hardasa 3-4 dənə ailənin də evində belə bir barmaqlarında problem çıxıbdı. O da sahədə alaq vuranda deyir nağarını alaq vuran zaman belə baş verir. Kök alaq vururlarmış. Onu da indi həmin heyvanda ev sahiblərinin qapısını həmin dezinfeksiya edirik. Həm də heyvanlarına baxış keçiririk. Qara yaradı, davaqdı, ondan sonra leptospirozu, brisulyozu, bax bu xəstəliklərə qarşı mütəmadi olaraq vaksinasiya aparılır. Bərdə rayon mərkəzi xəstəxanasından bildirilib ki, bir neçə nəfər xəstəxanaya müraciət edib. Hazırda xəstələrin müalicəsi davam etdirilir. Xəstələrdən müayinələr götürülüb. Onların dəqiq hansı infeksiyaya yoluxduğu araşdırmalardan sonra məlum olacaq. O da qeyd olundu ki, Qida Təhlükəsizliyi Agentliyi ərazini nəzarətə götürüb. Mütəxəssislər araşdırma aparır. Heyvanlardan və torpaqdan nümunələr götürülüb. Aparılan laborator araşdırmadan sonra xəstəliyin səbəbi məlum olacaq.